Əməliyyatdan qorxursunuz. Əslində müasir cərrahiyyə qorxu deyil, həyat deməkdir. Artıq müasir cərrahiyyə ilə, yəni laparoskopik əməliyyatlarla kiçik kəsiklər vasitəsilə böyük işlər görə bilirik. Artıq böyük kəsiklər yoxdur, uzun müddətli yatışlar, uzun müddətli reabilitasiya müddətləri yoxdur. Laparoskopik əməliyyat nə deməkdir? Daha kiçik kəsiklər, daha az ağrı, daha az qan itkisi, daha sürətli bərpa deməkdir. Xəstələrimiz əməliyyatdan bir neçə saat sonra normal şəkildə aktivləşir, gəzə bilirlər və bir neçə gün sonra da xəstələri evə yaza bilirik. Müasir dövrdə cərrahiyyə keçmişdəki kimi qorxulu deyil, kiçik kəsiklər vasitəsilə böyük cərrahi əməliyyatları həyata keçiririk və bu müasir yöntəmlərlə xəstələrin həyat keyfiyyətlərini yaxşılaşdırırıq. Əgər sizə hər hansı bir xəstəlikdən dolayı əməliyyat məsləhət görülübsə, qorxmayın, araşdırın və müasir cərrahi yöntəmlərin icra olunduğu xəstəxanalara və həkimlərə başvurun.